Noyabrın 7-sində tanınmış jurnalist və hüquq müdafiəçisi Pərviz Həşimlinin məhkəmə prosesi keçirilib. Sabah rayon məhkəməsində baş tutan prosesdə həbs edilən zaman Pərviz Həşimliyə qarşı zorakılıq hallarının edilməsi haqqında verilən şikayətinə baxılıb. Jurnalist bu dəfə də qaramaskallar tərəfindən məhkəməyə gətirilib. Məhkəmə binası önündə onun həyat yoldaşı, qızı və yaxınları toplaşıb. Proses qapalı keçdiyindən içəri heç kəs buraxılmayıb. Bilirəm, təvəkkül qonşu olubdu. Belə deyib, heç onu tanıyan olub. Əvvəllər o kənd işlədi Gəncədə. Sonra da bir ara eşitdim ki, Bakıda dedilər işləyir. İndi beləcənə heç nə. Adam beləcənə üzə durmaqla məşğuldur. Gövə Pərvizə bu silah gətiribdi. Silah Gövə Pərviz ona silah sakaz eləyib. O da silah gətirib Pərvizə. Sən qonşusan, elə qonşuya sataşırsan. Gör kimə suzu ətin ki, binanın cəddi sağa dəysin. Binanın cəddi kəvəkkü sağa dəysin. Evdə və iş yerlərində aparılmış qanunsuz axtarışlarla bağlı şikayətimiz təmin olunmadı. Daha sonra Pərviz Həşimli barəsində əfsiqət imkan tədbirinin 3 ay müddətinin uzadılması barədə vəsadət və təqdimata baxıldı və məhkəmə və vəsadət və təqdimatı qanunsuz olaraq təmin elədi. 3 ay əfsiqət imkan tədbirinin müddətini artırdı. 17 fevral 2014-cü ilə tarixə qədər əfsiqət imkan tədbirinin müddətini artırdı. Biz bu qərardan apellyasiya şikayəti verəcəyik. Hər şey qərardan. Çıxışında nə dedi? Özü bildirdi ki, o siyasi məhbusdur və heç bir cinayət törətməyib. Onun tutulması siyasi və jurnalist fəaliyyətinə görədir. Ümumiyyətlə, saxlama şəraiti və səhhəti ilə bağlı? Səhhətinin çox pis olduğunu bildirdi və hətta bildirdi ki, artıq o iki dəfə bayılma keçirdi, həkim müdaxilə edildi. Hal-hazırda da vəziyyət pisdir. Yəni, biz orada saxlanma şəraitinin qanunsuzluğundan bağlı kifayət qədər dəlilləri gətirməyimizə baxmayaraq, məhkəmə yenidən orada saxlanılmasının qərarı aldı.